Salam, hörmətli tamaşaçılar. 20-ci yüzyılli proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənləri düşünən beynidir. Ardını oxumuram. Yəqin başa düşdünüz. Söhbət Stalindən gedir. Qəzetlərin baş mövzusu. Xalqın birinci namizədi. Bakıda çıxan Kommunist qəzetinin baş məqaləsi belə adlanır. Təbrizdə çıxan Azərbaycan qəzeti isə xəbər verir ki, yanvarın 6-sından Azərbaycanda Azərbaycan dili rəsmi dövlət dili hesab olunur. Bütün idarələr öz işlərini Azərbaycan dilində aparmağa məcburdur. İmza Azərbaycan Milli Hökumətinin baş vəziri Pişəvəri. Kommunist qəzeti Təbrizdən az qala hər gün xəbərlər verir. Milli hökumətin atdığı addımlar barədə fərəhlə söhbət açır. Amma belə yerdə deyirlər ki, sən saydığını say, gör Stalin və Qəvvam Əs-Səltənə nə sayır. İranın yeni təyin olmuş baş naziri. O baş nazir ki, fevralın 19-unda Moskvaya rəsmi səfərə gəlir. Qəzetlərin yazdığına görə Qəvvam Əs-Səltənəni böyük bir heyət müşayiət edir. Fevralın 22-sində Molotov İran baş nazirinin şərəfinə ziyafət verir. Martın 5-də Kremldə daha bir qonaqlıq. Stalinin adından ziyafət. Məclisdə Stalin öz də iştirak edir. Baş nazirin sağlığına badələr qaldırılır. O da Stalin haqqında xoş sözlər deyir. Qəvvam Əs-Səltənə 16 gün Moskvada qalır. Stalinlə, Molotovla, digər yüksək vəzifəli məmurlarla bir neçə dəfə görüşlər keçirir. Maraqlıdır. İranın baş nazirinin bu səfəri niyə 16 gün davam edib? Bu 16 gündə nələr müzakirə olunub? Bu sualların cavabı Moskvadadır. Sosial-siyasi tarix arxivində. Və bu sənədlərin yalnız bir hissəsinin üstündən məxfilik qrifi götürülüb. Biz həmin sənədlər əsasında danışırıq. Stalin baş naziri fevralın 21-də qəbul edir. Hal əhval tutan kimi Qəvvam Moskvaya iki problemi həll etmək üçün gəldiyini bildirir. 1. Sovet qoşunlarının İrandan çıxarılması. 2. Azərbaycan məsələsi. Stalin onu dayandırır. Deyir, bəs neft konsessiyası necə olacaq? Qəvvamın cavabı. Məclisə yeni seçkilər keçirim. Sonra neftin işlənməsini SSR-yə vermək olar. Stalin xatırladır ki, biz qoşunları İrana 1921-ci il müqaviləsinə əsasən yeritmişik. Hələ ki, qoşunları çıxarmaq olmaz. Və Stalin öz şərtini elan edir. İranın şimalındakı neft yataqları işlənmək üçün Sovet İttifaqına verilməlidir. Qəvvam bunun indi mümkün olmayacağını deyir. Stalin, söhbət indidən getmir. Prinsipial razılıqdan gedir. Prinsipial razılıq var deyə Qəvvam cavab verir. Və Stalini aldadır. Bu barədə sonra. Stalin keçir əsas məsələyə, Azərbaycan məsələsinə. Deyir ki, İran Azərbaycanına muxtariyyət vermək İranın daxil işidir. Əgər Qəvvam məndən məsləhət istəyirsə, deyim, Azərbaycanlılara nəsə vermək lazımdır. İran Azərbaycanlıları görür ki, Sovet Azərbaycanında yaşayanların öz məktəbləri, məhkəmələri var. Onlar da bunu istəyir. Muxtariyyət İrana təhlükə deyil. Stalin əlavə edir ki, bu məsləhətdir. Razılaşmaq, razılaşmamaq sizin işinizdir. Qəvvam Stalinin bu təklifi ilə razılaşmır. Deyir ki, Azərbaycana muxtariyyət verilsə, separatizm digər regionlarda da baş qaldırar və İran parçalanar. Stalin onu da deyir ki, biz İranın güclənməsinin tərəfdarıyıq. Əgər sabah Azərbaycanlılar SSR-yə birləşmək istəsələr, biz buna etiraz edəcəyik. Qəvvam şikayət edir ki, Azərbaycanlılar nazirliklər yaradıb. Onu ləğv edib adi idarələr təşkil etsinlər. Amma muxtariyyət söhbəti olmasın. Stalin,
Azərbaycanlıların hərbi nazirliyi də var, Qəvvam. Bəli, var, Stalin. Bəs xarici işlər naziri? Qəvvam, var. Stalin otaqda bir qədər var-gəl edəndən sonra, yox, Azərbaycanlılar hədlərini aşıblar. Onların hərbi naziri və xarici işlər naziri olmamalıdır. Qəvvam təklif edir ki, Təbrizdə yaradılan nazirliklər ləğv olsun. Stalin, bəs dil məsələsi necə olsun? Qəvvam deyir ki, ümumiyyətlə Azərbaycanlıların dili yoxdur. Stalin, əvvəllər Rusiyada da belə deyirdilər. Belarusların, Ukraynalıların dili yoxdur. Biz güzəştə getdik. Siz də Azərbaycanlılara güzəştə getməlisiniz. Danışıqlarda gərgin anlar. Qəvvam hiss edir ki, Stalin məsələni uzadır. Birbaşa sual verir. Sovet qoşunları nə vaxt çıxarılacaq? Stalin, Sovet qoşunları hələ İranda qalacaq. Söhbətin alınmadığını görən Qəvvam məyus halda durur və deyir. Qaldırdığım məsələlərin heç birinə müsbət cavab ala bilmədim. Fevralın 26-sında Qəvvam elə Moskvadan Stalinə nota məktub göndərir. Yazır ki, İranın ayrılmaz tərkib hissəsi olan Azərbaycanda hökumət və muxtariyyət yaradılması İran konstitusiyasına ziddir və ciddi problemlər yaradır. Sovet İran neft cəmiyyətinin yaradılmasına gəlincə, Azərbaycan məsələsi həll olunandan və Sovet qoşunları İrandan çıxandan sonra bu məsələ müsbət həll oluna bilər. Stalin bir də Qəvvamı martın 4-də axşam saat 18-də qəbul edir. Bu dəfə görüş cəmi 18 dəqiqə çəkir. Qəvvam yenə də təkrar edir. Nə Azərbaycan, nə də qoşunların çıxarılması barədə bir şeyə nail ola bilmədim. Stalin, Qəvvam demokratdır. Başa düşməlidir ki, İrana islahatlar lazımdır. Və əlavə edir ki, vaxtilə çar heç nə də güzəştə getmədi və hər şeyi itirdi. Qəvvam, Azərbaycan çox şey istəyir. Stalin, Azərbaycan çox şey istəmir. Balaca muxtariyyət tələb edir. Xarici siyasət, ordu, dəmir yolu Tehranın əlində qalır. Bu nə muxtariyyatdır? Növbəti gün, martın 6-sında, axşam saat 20:30-da Stalin Mircəfər Bağırovu qəbul edir. Diqqət! Niyəsə görüşdə Mikoyan iştirak edir. Yarım saat davam edən bu görüşdə nələrin müzakirə olunduğunu biz bilmirik. Çünki sənədlər hələ də məxfi saxlanılır. Amma onu dəqiq bilirik ki, ertəsi gün, martın 7-sində Qəvvam Əs-Səltənə Moskvadan yola salınır. Bundan təxminən 2 həftə sonra İzvestiya qəzetində İran məsələsi adlı böyük məqalə dərc edilir. Məqalədə Sovet-İran münasibətlərinin tarixi təhlil edilir. Əsas diqqət ona yönəldilir ki, 1921-ci ildə imzalanmış müqavilə Sovetlərə İran neft mədənlərini birgə işləmək hüququ verir. Hazırda İranın cənubunda İngiliz şirkətləri işləyir. Şimalda da Sovet-İran birgə konsessiyası təşkil edilməlidir. Stalini düşündürən, narahat eləyən əsas məsələ İran nefti. O neftdən pay almaqdır. Təbrizdə qurulan milli hökumət isə bu məqsədə çatmaq üçün vasitə. Bağırovun isə milli hökumətdən gözləntiləri çoxdur. Hökumətin fəaliyyətini lentə aldırır. Təbrizdə kəndlilər qurultaya çağırıldı. İşçiləri qurultayda belə dedi. İranda böyük mübarizə başlanmışdır. Azərbaycan kəndlisi bu mübarizənin pişahəngi olub qabağda gedəni olacaqdır. Yaşasın Azərbaycan kəndlisinin azadlıq yolunda apardığı mübarizəsi. Azərbaycan milli hökuməti torpaq silahatı ilə yanaşı yeni məktəblər açır. Səttarxana heykəl qoyulur. SSR-nin İrandakı səfiri Sadçikov isə Stalinin tapşırığı ilə Qəvvam Əs-Səltənə ilə danışıqları davam etdirir. Neft naminə və aprelin 5-də Sovet-İran razılaşması əldə olunur. Sənəddə deyilirdi,
41. Qızıl Ordu hissələri 1946-cı il martın 24-dən ay yarımlıq müddətdə İrandan çıxacaqdır. 2. Qarışıq İran-Sovet Neft Cəmiyyətinin yaradılması haqqında müqavilə martın 24-dən başlayaraq 7 ay keçənə qədər məclisin təsdiqinə veriləcəkdir. Azərbaycan məsələsi İranın daxili işlərinə aid olduğuna görə bu məsələ mövcud qanunlara uyğun surətdə hökumətlə Azərbaycan əhalisi arasında sülh yolu ilə həll ediləcəkdir. Qəvvam yaradılacaq Sovet İran cəmiyyətinin gəlirləri barədə də açıqlama verir. Cəmiyyətin fəaliyyət müddəti 50 ildir. Birinci 25 il ərzində səhmlərin 49%-nin İrana, 51%-nin isə Sovetlərə məxsus olacağını, ikinci 25 il ərzində isə bərabər, yəni 50-nin 50-yə bölünəcəyini vəd edir. Tarixə Qəvvam-Saçkov müqaviləsi kimi düşən bu sənəd həm də Azərbaycan Milli Hökumətinin sonu deməkdir. Biraz qabağa qaçıb elan edək ki, Qəvvam Stalini aldada bilir. İran neftindən Stalinə pay verilmir. Və elə həmin aprel günlərində Cəfər Bağırov Stalinə daha bir məxfi sənəd göndərir. İran Azərbaycanının Qarabağ və Zəncan rayonlarında qara və əlvan metal yatıqları haqqında həmin rayonlara göndərdiyimiz mütəxəssislər müəyyən ediblər. Arazın sağ sahili boyu zəngin metal yatakları və bu yataqlarda böyük miqdarda mis, gümüş, nikel, qızıl və s. təbii ehtiyatlar var. Bu yataqlar Culfa-Bakı dəmir yolunun 10-40 kilometrliyindədir. Bağırov yazır ki, İran Azərbaycanı təkcə neftlə deyil, həm də zəngin filiz yataqları ilə cəlb edicidir. İran hökuməti ilə danışıqlarda bunun nəzərə alınmasını məqsədə uyğun hesab edirəm. Bağırov, 29 aprel 1946-cı il. Mircəfər Bağırovun Stalinin diqqətini bir daha Cənubi Azərbaycana yönətmək cəhdi fayda vermir. Hətta qızıl yataqlarda milli hökumət müdafiəsiz qalır. Çünki Sovet qoşunları İranı tərk edir. Sovet qoşunlarının İrandan çıxması ilə vəziyyət dəyişir. Verilən vədlərə inanan milli hökumət danışıqlar aparmaq üçün Tehrana nümayəndə heyəti göndərir. Heyətin tərkibində Pişəvərinin müavini Padəqan, Daxili İşlər Naziri Doktor Cavid, Prokuror İbrahimi və başqaları var. Onlar ümid edir ki, Azərbaycan mərkəzi hökumətdən ciddi güzəştlər alacaq. Tehran Azərbaycan məsələsi barədə mövqeyini açıqlayır. İranın başqa yerlərində olduğu kimi, Azərbaycan üçün də rəsmi dil fars dilidir. İbtidai məktəblərin birinci 5 sinifində dərslər Azərbaycan dilində keçirilir. İranda gedən proseslər Moskvada diqqətlə öyrənilir. Mayın 5-də Tehrandakı Sovet səfirinə növbəti təlimat göndərilir. Biz Qəvvama kömək etməliyik. İmkan verməməliyik ki, Pişəvəri Qəvvama qarşı çıxsın. Pişəvərini başa salın ki, Qəvvama kömək etsin. Mayın 8-də isə Stalin özü səfirə məktub yazır. Mənim bu məktubumu Pişəvəriyə oxuyun, amma məktubu ona verməyin. Məktubda isə deyilirdi. Yoldaş Pişəvəri, mənə belə gəlir ki, siz yaranmış vəziyyəti yanlış qiymətləndirirsiniz. Birincisi, siz Azərbaycanın bütün inqilabi tələflərinin məhz indi reallaşmasını istəyirsiniz. Lakin indiki şərait bu proqramın həyata keçirilməsi imkanlarını istisna edir. İkincisi,
Elbette, eğer Sovet koşunları İran'da kalmakta devam etseydi, siz Azerbaycan halkının inqilabi talepleri uğrunda mübarizədə qələbəyə ümid edə bilərdiniz. Ama biz koşunları bundan sonra İran'da saxlaya bilməzdik. Stalin yazır. Siz deyibsiniz ki, biz əvvəlcə sizi göylərə qaldırdıq, sonra uçurum attıq və sizi biabır elədik. Sizin biabır olmağınız barədə söhbət gedə bilməz. Əksinə, əgər siz özünüzü ağılla aparsanız və Azərbaycanın indiki faktiki vəziyyətini bizim mənəvi dəstəyimizlə deqallaşdırmağa nail olsanız, onda Şimali Şərqdə mütərəqqi demokratik hərəkatın piyaneri kimi sizə Azərbaycanlılar da, İran da xeyir dua verər. İmza Yosif Stalin. Azərbaycanın və Azərbaycanlıların cənubdakı soydaşlarından narahatlıq keçirdiyi həmin günlərdə Ermənistan SSR-də toy bayramdır. Ermənilər xaricdən gətiriləcək soydaşlarını qarşılamağa hazırlaşır. Ermənistan SSR-də əhali fondlar yaradır, pul topluyor. Xaricdən gələcək ermənilərə kömək üçün 23 milyon rubl vəsait yığılır. Bu erməniləri yerləşdirməkdən ötürü yeni evlər tikilir. Azərbaycanda da tikinti, yenidən qurma və abadlıq işləri görülür. Amma bir qədər fərqli. Mayın 28-də Xızır rayonunun Əmbizlər kəndindəki Kalinin kolxozunda Stalin yoldaşın heykəli qoyulur. Dəvəçi rayonunun Kəndob kəndində də Stalinin tunç heykəli ucaldılır. Biz Stalinə heykəllər qoyuruq. Ermənilər isə nəinki xaricdən gələn soydaşlar üçün yeni evlər tikir, həm də Azərbaycan yaşayış məntəqələrinin adlarını dəyişdirirlər. Ermənistan SSR-in bəzi yaşayış məntəqələrinin adının dəyişdirilməsi haqqında. Aşağı Karxun kəndi Araz adlandırılsın. Kəmərli kəndi Metsamor olsun. Muncuqlu Nicilkar. Məlikkənd Melikyux. Gözəldərə Yıxanadzor. Qırxdəyirman Qınabert. Hacı Xəlil Nısaq Kaovit adlandırılsın. Güllücə kəndi Vardeniz. Qarabulaq kəndi Yernjatap olur və s. Təkcə 1946-cı ildə 60-dan çox yaşayış məntəqəsinin adı dəyişdirilir. Xaricdə yaşayan ermənilər isə Ermənistan SSR-ə tələsirlər. Yerevandakı və xaricdəki ermənilərin sevincini başa düşmək olar. Ermənistanın əhalisi artacaq. Bəs həmin günlərdə Qarabağ erməniləri nə eləyir? Bağırovun stolunun üstünə Sovetakan Qarabağ və Sovetski Qarabağ qəzetlərinin 8 aylıq təhlili barədə sənəd qoyulur. Arayışdan sətirlər. Tarix elmlərinin namizədi Ağayan Qarabağın qədim tarixindən söhbət açır və bu tarixi təhrif edir. Başqa bir erməni müəllif qəzetdə yazır ki, güya inqilabdan əvvəl Şuşa ruhani seminariyası Eçmiədzinin qayğısı altında fəaliyyət göstərib. Qarabağın tarixinə dair materiallar adlı məqalədə güya 10-13-cü əsrlərə aid erməni abidələri üzərindəki yazılar qədim erməni dilindən tərcümə olunur. Bu ərazidə türk tayfalarının xristiyan əhaliyə divan tutması kimi cəfəngiyyat təbliğ olunur. Bu məlumatlar Bağırova məruz ediləndə birinci katib özündən çıxır. Nə içməyədizin, deyə qışqırır. Biro iclasına dəvət olunanlar özlərini itirirlər. Hər iki qəzetin redaktorunu dərhal işdən qovur. Elə kabinetdən də qovur. Onların barəsində əlavə tədbirlər görməyi tapışırır. Vilayət Partiya Komitəsinin katiblərinə töhmət verilir. Qarabağ ermənilərinin bu xəyanəti unudulmamış Akademiyanın vitse-prezidenti Heydər Hüseynov avqustda Bağırova yeni arayış təqdim edir. Moskvada SSR Elmlər Akademiyasının xəbərlərində İyan Essyan adlı erməni alimi Qarabağ tarixini təhrif edən
məqalə dərc etdirib. Bağırov iki od arasında. Bir tərəfdən ermənilər tarixi təhrif etməklə Azərbaycana ideoloji zərbə vururlar. O biri tərəfdən Cənubi Azərbaycandan kədərli xəbərlər gəlir. Sita xəbər verir ki, noyabrın 17-sindən İranda bütün miting və nümayişlər qadağan olunur. İran növbəti seçkilərə hazırlaşır. Başnazir elan edir ki, seçkilərin normal keçirilməsi məqsədilə lazım gəldikdə istənilən əraziyə jandarm qüvvələri, hətta ordu hissələri yeridilə bilər. Tehranın irticaçı qəzetləri İran Azərbaycanına qoşun yeridilməsini tələb edirlər. Stalini artıq Cənubi Azərbaycandakı milli hökumət, onun üzləşdiyi problemlər qətiyyən maraqlandırmır. Noyabr aydır. Stalin Soçi'da istirahat edir. Bağırov Soçi'ya, Stalinə telegram vurur. Yazır ki, Dekanazovun 28 noyabr tarixli şifrə telegramına uyğun olaraq Azərbaycan Demokrat Partiyasının rəhbərliyinə bütün dediyiniz göstərişlər verildi. Bugün demokratlardan cavab almışam. Onlar yazır, İran hökumətinə güzəştə getdik. Milli hökuməti ləğv etdik. General qubernatorluq formasını qəbul edirik və s. Lakin qəvvam razılığı pozur. Cüzi hüquqlarımızı da almaq istəyir. Bir nümayəndəmizi belə İran məclisinə buraxmaq istəmir. Bağırov Stalinə telegramda demokratların bir fikrində çatdırır ki, qəvvam hərəkatda iştirak edənlərin hamısını edam etmək istəyir. Sərhəddimizə böyük qoşun yığır. Bizi məhv etmək istəyirlər. Amma biz döyüşməyə hazırıq. Yoldaş Bağırov, xalqın diqqəti sizə yönəlib. Kəndlilər soruşur ki, məgər Arazın o tayındakı qardaşlarımız bizə silah verməyəcək? Xahiş edirik bizim bu məktubu böyük Stalinə çatdırasınız. İmza Pişəvəri, Şəbüstəri, Padəqan, Doktor Cavid. Bağırovun əlavəsi. Hesab edirəm ki, kömək etməliyik. Tehran 2 dekabr. Sovet səfiri Satçikov narahatdır. Demokrat firqəsi ilə bağlı hər gün daha bəd xəbərlər daxil olur. Səfir bu barədə Stalini də, Bağırovu da xəbərdar etməyə borçludur və telegram diktə edir. Yoldaş Stalinə, surəti Bağırova. Həyəcanlı xəbərlər almışam. Azərbaycana qarşı hərbi əməliyyat başlamaq istəyirlər. Həbs ediləcək adamların böyük siyahısı hazırlanıb. Təbrizdə çıxan Azərbaycan qəzeti hamı vətənin müdafiəsini adlı məqalə dərc edir. Məqalədə deyilir, Azərbaycan xalqı özünü milli müstəqilliyi uğrunda mübarizənin yeni mərhələsinə qədəm qoyur. Biz Azərbaycanı xoşbəxt etmək üçün qurban verməyə də hazır olmalıyıq. Dekabrın 3-də Təbrizin Alaqapı meydanında böyük miting keçirilir. Universitetin rektoru Cahan Şahlı nitq söylüyür. Digər natiflər Tehran rejiminin Azərbaycan xalqının milli azadlıq hərəkatını boğmaq istədiyini, lakin buna yol verməyəcəklərini bildirirlər. Mitingdə Zəncandan gələn gənc şair Hökümə Billuri də çıxış edir. O, Zəncanda qan tökülməsindən danışır. Bu ad sizə tanış gəldi mi, əziz tamaşaçılar? Bəlkə də cavanlar tanımaz. Kim idi Hökümə Billuri? Həmin 46-cı ildə onun cəmi 20 yaşı vardı. 1926-cı ildə Zəncanda doğulmuşdu. Azərbaycan Milli Hökuməti süquta uğrayandan sonra Bakıya gəlir. Dövlət Universitetində oxuyur. Xalq şairi, əməkdar incisənət xadimi kimi fəxradlar alır. 2000-ci ildə Bakıda Təbriz həsrəti ilə dünyadan köçür. Biz indi 1946-cı ilin Təbrizindən danışırıq. Miting qurtarandan sonra xalq Demokrat Partiyasının binası qarşısında toplaşır. Binanın balkonunda Pişəvərini və Padəkanı görən əhali onları alqışlayır. Hər iki lider nitq söylüyür. Gələcək planlardan danışır. Əsas şüar budur. Ölərik, amma geri çəkilmərik. Təbriz qəzetlərində Pişəvərinin müraciəti dərc olunur.
problemin sülh yolu ilə həllinə dair 8 aylıq danışıqlardan sonra Qəvvam Əs-Səltənə bizim müqəddəs Azərbaycan torpağına qoşun yeridib. Ordu torpağımıza Zəncandan girib. Əziz həmvətənlər, zamanı ciddi dəyərləndirmək vaxtıdır. Ayıq olun, igidlik və kişilik zamanıdır. Azərbaycanın bütün kənd və şəhərləri keçilməz qalaya çevrilməlidir. Yaşasın Azərbaycan Demokrat Firqəsi. 5 dekabr. Bağırov Stalinə. Dekabrın 4-də Zəncanda Azərbaycanlılarla hökumət qoşunları arasında toqquşma olub. Pirşəvəri xalqa müraciət edib. Təbrizdə hərbi vəziyyət elan olunub. Bizdən minimum kömək istəyirlər. 16 top, 5000 tüfəng və s. Stalin cavab vermir. 10 dekabr. Bağırov Stalinə. Azərbaycanlılar bizim sərhədə sığınıblar. Onlar sərhədi keçməyə məcbur olacaqlar. İcazə verin, təqib edilənləri qəbul edək və gizlədək. 11 dekabr. Bağırov Stalinə. Sizin tapşırığınızla bugün azərbaycanlılara belə bir telegram vurdum. Qəvvam sizin baş nazirdir. İranın istənilən yerinə qoşun yeridə bilər, o cümlədən Azərbaycana. Ona görə də müqavimət məqsədə uyğun deyil, lazımsız və ziyanlıdır. Stalinin cənub və cənubi azərbaycanlılar barədə mövqeyi bu. İranda inqilabi situasiya yetişməyib. Geri çəkilin. Baron Stalinə telegramının davamı. Gündüz saat 4-də telegram aldım. Onlar razıdır. Şaha və Qəvvama telegram vurublar. Cavid, Şəbüstəri, Birya İranda qalır. Amma bildirirlər ki, digər rəhbərlər Pişəvəri, Mirrəhim, Kəbiri, Cahanşahlı və başqaları güllələnəcək. Xahiş edirlər ki, onları dekabrın 11-dən 12-sinə keçən gecə bizim sərhəddən buraxmağa icazə verəsiniz. Mən bu fikri dəstəkləyirəm. Sənədin üstündə dərkənar var. Stalin razıdır. Həmin gecə İran demokratları və onların ali üzvlərindən ibarət 170 nəfər Sovet Azərbaycanına keçir. Dekabrın 12-sində Bağırov Stalinə daha bir telegram vurur. Demokratların şaha və qəvvama müraciət etməsi xalq arasında panika yaradıb. Əhali bizim sərhədə doğru qaçır. Təkcə culfada bir neçə yüz adam toplaşıb. Qadınlar və uşaqlar da var. Sabah Astara, Biləsuvar və s. keçid məntəqələrinə nə qədər adamın toplaşacağını təsəvvür etmək olmur. Vəziyyət ağırdır. Ya biz onları silah gücünə qovmalıyıq, ya da qəbul etməliyik. Sizin göstərişinizi gözləyirik. Dekabrın 11-də Təbriz radiosu ilə Azərbaycan Demokrat Firqəsi adından Məhəmməd Biryanın bəyanatı səsləndirilir. Azərbaycan İranın ayrılmaz tərkib hissəsidir. Qoy bütün dünya bilsin ki, biz sülh naminə, İranın müstəqilliyinin qorunması naminə, mərkəzi hökumət qüvvələrinin Azərbaycana gəlişinə mane olmadıq. İnanırıq ki, ordu əhaliyə xeyirxah münasibət göstərəcək, ictimai təhlükəsizlik təmin ediləcəkdir. Bu, Təbrizdən Bağırova göndərilən şifrə teleqramın surətidir. 12 dekabr. Həmşəkindən fərqli olaraq, Təbriz radiosu Azərbaycan himni ilə yox, İran marşı ilə başladı və sonra elan olundu. Müdrik, baş nazirin ağıllı siyasəti nəticəsində Təbriz ana vətənlə birləşdi. Lakin 1946-cı il sentyabr ayının 12-si İran-Azərbaycanı xalqının həyatında axırıncı bayramıdır. Qara irtica günləri başladı. Müahidənamə pozuldu. Xalqa divan tutuldu. Xiyanət və fitnəkarlıq ölkəyə qədəm qoydu. Təbrizin simasını yenə də kədər və qəm bulutları bürüdü. Zindanlar yenə də doldu. Məhbusların ahızarı ölkəni bürüdü. Yenə də İran və Azərbaycan xalqlarının səadəti üçün çarpışan qəhrəmanlar zindanlara atıldı. Və bir çox başqaları da asıldı, öldürüldü, məhv edildi.
ihanet ve fitne alemi bürüyür. Halkın yurduna, yuvasına od vurulup yandırılır. Her yerde ölüm, her yerde kan. 1946 yıl belə facialarla başa çatır. Dekabrın 12-sindən 19-una qədər Cənubi Azərbaycandan 5784 nəfər Sovet Azərbaycanına keçə bilir. Dekabrın 19-unda axşam saat 5-də sərhəd bağlanır. Pişəvər də bu tərəfə keçir. Amma gələn il Azərbaycanda avtomobil qəzasında həlak olacaq. Gələn il Marietta Şaginyan Qarabağın tarixini təhrif edən kitab buraxacaq. Gələn il Azərbaycanlıların Ermənistan SSR-dən köçürülməsi barədə qərar qəbul olunacaq. Daha nələr olacaq? Bu və digər faktlar və hadisələr barədə növbət proqramda. Sağ olun.